Varsa buyurub verə bilər. Sanatoriyamızda daha çox hansı xəstəliklərdən? Salam, hər vaxtınız xeyir olsun. Axşamınız xeyir. Axşamınız xeyir. Necəsiz? Sağ olun, çox sağ olun. Siz necəsiniz? Yaxşı olasınız. Biz hal-hazırda canlı yayına bağlanmışıq. Bura gəlmək istəyən izləyicilərimiz də maraqlanırlar. Mən də istəyərdim ki, elə sizin öz fikirlərinizi də çatdıraq izləyicilərimizə. Hazırda buradan müalicə alırsınız. Bəli. Neçə gündür gəlmisiniz? Bu gün gəlmişik. Bu gün gəlmisiniz. İlk gündən sizə necə təsir bağışladı? Və gözəl təsir bağışladı. Yaxşı da müalicələr gedirsiniz də, yeməklər yaxşı. Necə personal hamısına təşəkkür edirik. Necə lazımdır qurur. Hamıdan razıyıq. Naftalan vannasına gedə bildinizmi əsas? Nə var? Vannasına sabah inşallah Ha, gedəcək. sabah gedəcəksiniz. Parafinlər zaten hamısını eləmiş. Neçə günlük gəlmisiniz? Bu gün gəlmişik. Yox, ümumi neçə gün qalacaqsınız? Bir həftə. Bir həftəlik. Allah səbəb salsın. İnşallah ki, Sağ ol. faydasını da görərsiniz. Çox sağ olun. Allah Siz sizlərdən sağ olun, də var razı olun. olsunuz ki, belə yerlər açmısınız, cəmaatı müalicə edirsiniz. Qiyməti sizi qane elədimi? Bəli, hər şey gözəl, keyfiyyətli. Var olun, çox sağ olun. Sağ olun. Fikriniz